Salam əziz izləyicilərim, kanalımda xoş gördük. Bugün sizinlə umaç halvasının hazırlanması qaydasını çəkib bölüşmək istəyirəm. 2 stəkan un götürürük. Stəkan ölçüsü 200 ml-dir. Yarım stəkan süd götürürük və 1 çimdik duz əlavə edirik. Və unun üzərinə az-az əlavə etməklə umacımızı hazırlayırıq. Topa şəklində süd əlavə etmək olmaz. Umacı hazırladıq. İndi isə umacı aş düzəndən keçirdirik ki, hamısı bir bərabər qaydada olsun. Umacı aş düzəndən keçirdik. İndi isə bir dəsmalın üzərində səririk və bir saat qurumasını gözləyirik. 2 xörək qaşığı qədərində 1 stəkana qaynar su tökürük və üzərinə zəfəran əlavə edib dəm almağa qoyuruq. Şərbəti hazırlamaq üçün 2 stəkan şəkər tozu və 1 stəkan su əlavə edib şərbəti hazırlayırıq. Şərbətimiz qaynara düşdü. 2 xörək qaşığı limon şirəsini əlavə edirik. Və dəmlədiyimiz zəfəranı əlavə edirik. Altını söndürürük. Çünki istifadə edəndə yenidən bir qədər qızdırmalıyıq. Şərbət isti halda istifadə olunmalıdır. Umacı tavada hardasa bir 5 dəqiqə qovururuq ki, xəmirin iyi çıxsın. İndi isə 250 qram yağı əridirik və umacımızı pişiririk. Qızıl rəng çalana qədər pişiririk. Çalışın tez-tez qarışdırın ki, hər tərəfini qızarsın. Umacın rəngi qızılıya çalır artıq. Gördüyümüz kimi artıq yağa da düşmüşdür. Baxın, görürsünüz. Əvvəldə qeyd elədiyim kimi şərbəti isti-isti tökmək lazımdır. Ona görə mən azca qızmağa qoydum. İndi isə şərbətimizi tükürsə əlavə edirik. Gözləyirik ki, bir qədər soyusun və qablaşdıraq. Halvamız soyudu, indi isə qablaşdıracaq. Siz də pişirib afiyetlə yiyə bilərsiniz. Kanalıma abunə olmağı unutmayın. Gələn videolarımızda görüşənə dək.